Aprel 15-də Tokyo Disneyland'inin 30 yaşı tamam olur. Bu möhtəşəm və gözəl park Yaponiya paytaxtının yaxınlığında Urayasu şəhərində yerləşir. 1983-cü ilin aprel 15-də fəaliyyətə başlayan bu əyləncə məkanı təxminən 47 hektar ərazini əhatə edir. Disneyland özündə Tokyo Disney Sea-nı, mehmanxanaları və ticarət kompleksini birləşdirən Tokyo Disney Resort'un daxilində yerləşir. Bu əyləncə məkanının qapıları birbaşa Maihama və Tokyo Disneyland stansiyalarına açılır. Walt Disney'in heykəli parkın girişində yerləşir. Heykəlin arxasında isə Cinderella'nın öz möhtəşəmliyi və gözəlliyi ilə seçilən saray ucalır. Biz Disneyland'i çox sevirik. Bura uşaqlıqdan bizim sevimli əyləncə və gəzinti yerimizdir. Yaşından asılı olmayaraq Tokyo sakinləri və Yaponiya paytaxtının qonaqları böyük məmnuniyyətlə bu nağıllar aləmini ziyarətə gəlirlər. Tokyo Disneyland Amerika Birləşmiş Ştatlarının hüdudlarından kənarda inşa edilən ilk Disney parkıdır. Bu park Kaliforniya Disneyland'inə və Floridadakı Sehirli Krallığa bənzəyir. Bu parkda əylənmək üçün cizgi filmləri şəhəri, heyvanlar, vəhşi qərb, macəralar, fantaziyalar, ölkələri və dünya bazarı kimi maraqlı yerlər var. Bundan əlavə parkda bir-birindən maraqlı 47 attraksion da quraşdırılır. Disney qəhrəmanlarının iştirakı ilə keçirilən paradlar da bu nağıllar aləmini daha da zənginləşdirir. Parkda ən çox ziyarət edilən yerlərdən biri isə uşaqların sevimli cizgi film qəhrəmanı Mickey'nin evidir. Biz Mickey'ni çox sevirik, o bizim sevimli cizgi film qəhrəmanımızdır. Disneyland'in gecə görüntüləri də xüsusilə gözəlliyi ilə seçilir. Disney qəhrəmanlarının müasir texnologiyaların köməyi ilə işıqlandırılan kostyumları, onları gəzdirən nəhəng arabalar əsl nağıllar və möcüzələr aləmi yaradır.